İsmailı'da suvarma mövsümünə hazırlıq işleri yekunlaşıb. Hazırlıq əsnasında İsmailı Suvarma Sistemleri İdarəsi tərəfindən torpaq məcralı kanallar texnikalar vasitəsilə lildən təmizlənib, suvarma suyunun maniyyəsiz axını təmin edilib. İdarə rayonda 8833 hektar suvarılan torpaq sahəsinə xidmət edir. Bu sahələrin suvarılması isə 288 kilometr uzunluğunda olan kanallarla reallaşdırılır. Hal-hazırda suvarmanın mütəşəkkil keçirmək üçün torpaq kanallarımızın lildən təmizlənməsi işləri gedir. Bu işləri görürük ki, mövsüm ərzində. Bizdə suvarma mövsümü Allah qoysa may ayında başlayır. Ona görə biz mövsümə hazırlıq işləri görürük ki, fermerlərimiz, əhalimiz suvarma zamanı heç bir çətinliklə üzləşməsinlər. İsmailı rayonu ərazisindən 5 gürsulu çay keçir. Çaylar yaz və payız aylarında daşqın və sel zamanı əkin sahələrinə və yaşayış evlərinə ziyan vurur. Ancaq görülən qabaqlayıcı tədbirlər nəticəsində belə problemlərin də qarşısı alınır. Hal-hazırda dayandığımız Talistan çayıdır. Talistan çayının təmizlənir və bu Talistan çayının arxa tərəfində İsmailı şəhəri dayanır. İsmailı şəhərinin qəsəbəsinin evlərinin sel sularına mühafizəsi üçün bu tədbirlər görülür. Bizim su tarlalarımız var, Aşbaylan su anbarı 3,5 milyon kub metr hal-hazırda dolu vəziyyətdədir. Oradan biz Yeçağına su anbarında bizim doldururuq. Çalışacaq ki, kənd əməkçilərini suvarma suyuna təmin edək və əhalinin pay torbaqlarını, evlərini sel sularına mühafizə edək. Qeyd edək ki, İsmailı'da çay məcralarının təmizlənməsi və sahil bərkitmə işləri çərçivəsində Talistan çayda, Girdiman çayda, Cülyan çayda, Göyçay çayda və Axox çayda buldozerlərlə 72 min kubmetr, ekskavatorlar vasitəsilə isə 34 min kubmetr sahil bərkitmə işləri görülüb. Bundan başqa kanalların üst hissəsi 23 min kubmetr hissədə buldozerlərlə hamarlanıb. Suvarma kanallarının isə 40 min kubmetr hissəsi lildən təmizlənib.